Dekabr ayının 22'si, 2022. il. Səhər saat 9'a işləyib, biz Naxçıvan Beynəlxalq Havalimanındayıq. Kamerayla, avadanlıqlarımızla gəldi, heç bir icazə almamışıq və buna da ehtiyac olmadı. Əvvəldən fərqli olaraq, keçəndə bizdən sual eləyən olmadı. Niyə gəlirsiniz, kimi çəkəcəksiniz, nəyi çəkəcəksiniz? Buradan da gedəcəyi Ali Məclisə. Baş verənləri an-ba-an diqqətinizə çatdıracağım. Gözünüz bizdə olsun.